Azal Peşəkar Futbol Klubunun şərəfini qoruyan Nubzar Kvirtsiya. Gürcü futbolçu barədə çox danışılıb, çox yazılıb. Lakin biz onu başqa tərəfdən tanıyacağıq. Nubzar Valeriyeviç Kvirtsiya 1984-cü ildə Gürcüstanın paytaxtı Tbilisidə dünyaya gəlib. Futbolçu olmaq həvəsi onu atasından keçib. Valeri Apolonoviç Kvirtsiya Gürcüstanın müxtəlif komandalarında çıxış edib. Kvirtsiya ailəsi ölkədə gedən müharibə səbəbindən Moskvaya köçməyə məcburiyyətində qalır. Beləliklə Nubzar futbolda ilk addımlarını Lujnikidə Moskva futbol məktəbində atır. Sonra vətəninə dönən Kvirtsiya 2000-ci ildə Tbilisi Dinamosunun gənclər komandasına çıxış etməyə başlayır. Yenidən Rusiyaya qayıdan futbolçu hətta Moskva Spartakında baxışda olur. Amma zədə müqavilə imzalamasına imkan vermir. Nəticədə Nubzar Rusiyanın aşağı divizyon klublarında çıxış edir. 2009-cu ildə Azalın dəvətini qəbul edən gürcü futbolçu 3 il bu komandanın formasını geyinir. Bir mövsüm Tovuz Turanının da şərəfini qoruyur. Daha sonra vətənində və Tunisdə oynayan Nubzar 2015-ci ildə yenidən Azala qayıdır. Təyyarəçilərin heyətində 100-dən çox oyun keçirən gürcü yarım müdafiəçi Azərbaycan Premier Liqasında 7 qolun müəllifidir. Qəhrəmanımız Bakının ən gözəl model xanımlarından biri olan İnna İvanova ilə evlidir. İnna Nubzarı milli mətbəximizin dadlı yeməkləri, gözəl bayram adətləri ilə ölkəmizə bağlamağı bacarıb. Hətta onun sevdiyi Novruz şirniyyatı da var. Bu ləzzətin hansı olduğunu gəlin elə Kvirtsiyanın öz dilindən eşidək. Mənim adım Nubzar Kvirtsiyadır. Mən Azal Peşəkar Futbol Klubunun oyunçusuyam. 2009-cu ildən Azərbaycanda olduğum üçün Novruz mənə çox tanışdı. Biz xanımımla bu bayramı qeyd edirik, müxtəlif şirniyyatlar alırıq. Məsələn, şəkər bura, paxlava, qoğal. Doğrudur, qoğal çox kalorilidir və yedikdən sonra enerjini sərf etmək üçün trenajor zalında məşq etmək lazımdır. Məsləhət görərdim ki, onu qədərində yiyəsiniz. Постоянно с женой отмечаем, покупаем разные сладости, шекер бура, кухал, пахлава. Qoğal bizim milli bayramımızda süfrələrin əvəz olunmaz nemətidir. Onun dairəvi olması güləşi tərənnüm edir. Xanımlarımız bayram qabağı toplanaraq bu və digər şirniyyatları bişirir. Gürcü yarım müdafiəçinin də sevərək yediyi qoğalın hazırlama qaydası ilə tanış olaq. Adi xəmir yoğrularaq acımaq üçün 2-3 saat saxlanılır. Xəmirdən kəsilmiş kündələr yayılır, qat-qat arası yağlanaraq siniyə sərilir. Yağlanmış laylar doğranaraq hissələrə bölünür. Raziyanə, cirə, yağ, yumurta, sarı kök, istiot, duz əlavə olunaraq içliyə hazırlanır. İçliyə həmin xəmirin arasına qoyularaq bükülür. Üzəri yumurta, küncütlə bəzənərək sobada bişirilir. Zövqə görə ölçüləri və içliyin dadı dəyişə bilər. Belə ki, qoğalın şirin növü də məlumdur. Lakin Novruzun atributu əsasən çor qoğaldır. Xəmirdən bişdiyi və yağlı olduğu üçün kifayət qədər kaloridir. Qoğalın 100 qramının enerji dəyəri 421 kilokaloridir. Yəqin ki, bayram boyunca bu şirniyyatdan çox yiyəcəyik. Elə buna görə də Nubzarın dediyi kimi bu kalorini yandırmaq üçün trenajor zalında davamlı məşq etsəz kifayət edər. Novruzda dadlı şirniyyatları yeməklə yanaşı formanızı qorumağı da unutmayın. Novruz bayramınız mübarək.